Bugün biz bir qürur gününü yaşayırıq. Vətənin tarixində qızıl hərflərlə yazılan Zəfər günü. Qəhrəmanlarımız unudulmur. Adları vətənin ürəyində yaşayır. Bu torpaq bizə miras qalmayıb, əmanətdir. Qoruyanlara borcluyuq. Biz zəfəri şəhidlərin ruhuna, qazilərin qüruruna, əskərlərin mərdliyinə söykənərək yaşadırıq. Əziz şəhid anası, siz vətənin qəhrəman anasısınız. Oğlunuzun sevgisi bu torpaqda yaşayır. Biz onun yolunu nurla davam edirik. Sizin gözdaşınız bizə sevgilir. Hər bir uşaq sizin oğlunuzdur. Hər bir ana sizə borcludur. Oğlunuzun adı bayrağımızla bülbül qalır. Zəfər bizim gücümüzdür. Qırıl doğru ürəklərdə yaşayır. Zəfər bizim gücümüzdür. Əziz şəhid atası, sizin oğlunuz bizim qəhrəmanımızdır. Onun igidliyi bu torpağın hekayəsinə yazılıb. Biz onun adını qürurla çəkirik. Siz bizə mərdliyin nə demək olduğunu göstərdiniz. Sizin qürurunuz bizim gücümüzdür. Hər şəhər bayrama baxanda onun kölgəsində şəhidlərin izini görürük. Sizin oğlunuz tarix yazdı. Biz o tarihi qoruyuruq. Savaş sizin ocağınızdan başladı. Biz qəhrəmanların yolundayıq. Vətənimiz ucalacaq. Vətənimiz ucalacaq. Əziz şəhid övladı, sənin atan bir qəhrəmandır. Onun adı bizim ürəyimizdədir. Sən onun yolunun devamçısısan. Atan sənə vətəni sevməyi miras qoyur. Biz səninlə fəxr edirik. Çünki sən qəhrəmanın balasısan. Atan bu torpağını qorudu. Biz səni qoruyuruq. Sənin görüşün bizim zəfərimizdir. Boyatan səmanın o üzrə görüşür. Qələbə bizim gücümüzün səsidir. Biz qalib xalqın övladlarıyıq. Bu torpaqda hər haqqında qəhrəmanlıq var. Bu söylədə davranışda zəfərin mənasıdır. Biz birliyimizlə qalib gəlmişik. Zəfər bizə gərək inan verdi. Biz vətənimizi sevərək qoruyarıq. Yaşasın Azərbaycan, yaşasın qələbə. Cənnətdəki bayram.